Allahu Rəhman demişdir. Allahu Əkbər. O ən böyükdür. Ki, biz ki pis-kiçiləy, kiçilməklə də ondan sonra rəhmat bizə əhatə eləsin. Üçsünsün. Ona görə bizə deyir ki, siz qulsunuz. Bu qul sözünün məna yükü mənfidir. Adamlar qul sözündən xoşu gəlmir. Quldurdan da mənfi sözdür, deyib quldur. Qulun yeganə müsbət işlənəcəyi məqam Allahın müqabilindədir. Çünki hürriyyətin həqiqəti budur. Azadlığın həqiqəti budur. Sən onun qabağında qul olduğunu etraf elədikcə böyüyürsən. Çünki sən hər halda nəyinsə qulusan. Sən yeganə qul olmağa layiq olduğu varlığın qabağında qul olanda əziz olursan, izzətə çevrilir. Qul. Sən Allah'a müraciət edəndə uca məqama müraciət edirsən, bunu yaddan çıxartma. Biz daha çox xoşlayırıq rəhmet sifəti ilə təmasda olaq. Ruzi verən sifəti ilə